Azərbaycanda koronavirus infeksiyasına 2192 yeni yoluxma faktı qeydə alınıb. 1554 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan net.az-a verilən məlumata görə analiz nümunələri müsbət çıxan 33 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 283579 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 249013 nəfər müalicə alınaraq sağalıb. 3879 nəfər vəfat edib, 30687 nəfər aktiv xəstə sayı təşkil edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 14912, bugünə qədər isə ümumilikdə 3500197 test icra olunub. Xəbər verdiyimiz kimi, ötən gün Bakıda Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının İnformasiya və Media üzrə Məsul Nazirlərinin yüksək vəzifəli rəsmilərinin 3-cü toplantısı olub. Milli Nöqtaz Qafqaz İnfeisinadan xəbər verir ki, toplantıdan sonra Şura rəsmiləri İçəri Şəhərdə gəzintiyə çıxıb. Gəzinti zamanı maraqlı an yaşanıb, belə ki, İçəri Şəhərdə yeni ailə quran bəylə gəlini görən Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev onlara yaxınlaşaraq cütlüyü təbrik edib. Həmin anı Anadolu Agentliyinin əməkdaşı Rəsul Rəhimov lentə alıb. Sosial şəbəkədə nəfəs alaq hashtagi ilə başladılan kampaniyanın məqsədi məntiqi əsası var. Konkret nöqtəz xəbər verir ki, bunu Axar nöqtəz açıqlamasında Profesör Adil Qeybulla qeyd edib. O bildirib ki, bugün qapalı məkanlara, yaşa obyektlərinə insanlar sərbəst şəkildə daxil olur, əyləşir, deyir, gülür və əksər hallarda maskasız olur. Lakin çölə çıxanda yenidən maska taxır. Bu zaman absurd bir vəziyyət yaradır. Əgər maska taxmaq məcbur edirsə, bu hər yerdə belə olmalıdır. Bu zaman açıq havada da maska taxmaq məcbur yaranacaq. Yoxsa qapalı məkanlarda maskanı çıxarıb, açıq havada taxılması təbii olaraq belə bir narazılığı yaradacaq. Qeyd edim ki, qapalı məkanda virusa yoluxmaq riski daha çoxdur, nəinki açıq havada. Hesab edirəm ki, operativ qərargah növbəti brifinqlərdə bu məsələləri korreksiya etməlidir. İnsanların etirazlarını da bu baxımda məntiqli görünür. Profesor qarşıdan gələn Ramazan ayı ilə bağlı insanları diqqətli olmağa çağırıb. O, insanların ki, yanaşı xəstəlikləri var, risk qruplarına aiddir, onların oruc tutması məsləhət deyil. Sağlam insanların oruc tutmasında isə heç bir problem yoxdur. Ənənəvi olaraq Ramazan ayında keçirilən kütləvi iftar mərasimləri də bu il keçirilməməlidir. Strateji müttəfiqliyimizin üzərində durduq. Görüşlərimizdə bütün əlaqələrimizi ətraflı müzakirə etdik. Milli Nöqtəz Qafqaz İnfi istinadən xəbər verir ki, bunu Ukrayna Prezidenti Vladimir Zelenski ilə keçirdiyi birgə mətbuat konfransında Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib. Onun sözlərinə görə Türkiyə olaraq Ukraynanın ərazi bütövlüyünü və suverenliyini müdafiə edirlər. Kırımın ilhaqını tanımama qərarımızı bir daha vurğuladıq. Qara dəniz sülh və huzur dənizi olmalıdır. Bu məsələdə Ukraynaya bütün dəstəyimizi verməyə hazırıq. Mövcud böhran diplomatik yollarla sülh şəraitində həll olunmalıdır. Narahat edici gərginləşmənin ən qısa zamanda başa çatmasını, atəşkəsin davam etməsini arzu edirik. Ermənistan 2-ci Qarabağ müharibəsindən sonra dərin sosial böhranla üzləşib. Publika nöqtəz xəbər verir ki, bu barədə erməni kütləvi informasiya vasitələri məlumat yayıb. Vurğulanıb ki, ölkədə iqtisadi çətinlik müharibənin gətirdiyi böhranla daha da dərinləşib. Bu səbəbdən hər ay ölkəni tərk edənlərin sayı artır. Ermənistanı mart ayında 74197 nəfər tərk edib. Ölkəyə gələnlərin sayı isə 42238 nəfərdir. Şirəkdə daxil olmaqla Zvartnot hava limanlarından istifadə edərək ölkədən gedən sərnişinlərin böyük əksəriyyəti Ermənistan vətəndaşlardır. Mart ayında ölkədən gedənlərlə gələnlər arasındakı fərq 31914 nəfər olub. Bu isə pandemiya dövründə normal hal sayılmır, məlumatda qeyd edilir. Bir ildən artıqdır ki, ölkədə mövcud karantin rejiminin tələblərinə riayət edilməsi vətəndaş məsuliyyətinin artırılması üçün maarifləndirici işlər kampaniyalar aparılır. Bütün bunlara baxmayaraq bir qrup şəxsin sosial şəbəkədə nəfəs alaq hashtagi ilə kampaniya başlatması və digər insanların da bu kampaniyaya dəstək verməsi məsuliyyətsiz bir davranışdır. Bu sözlərə Axar nöqtəz açıqlamasında millət vəkili Fazil Mustafa sosial şəbəkə istifadəçilərinin başlatdığı kampaniya haqqında danışarkən deyib. O bildirib ki, hazırda ölkədə koronavirus yoluxanların, hətta ölənlərin sayında artım müşahidə olunur. Mövcud vəziyyətin gərginliyi hər kəsə bəllidir. Bugün əksər insanın ailə üzvü, dost-tanışı, qohum-əqrabası içərisində ən azı bir nəfər bu virusa yoluxub.
Hər gün koronavirusdan insanlar həyatını itirir. Bu sizin, mənim və ya bir başqasının yaxını ola bilər. Ən pisi də buna bir anlıq məsuliyyətsizliyin səbəb olmasıdır. Hər halda heç kəs bütün gün maska ilə gəzmək istəmir, lakin mövcud vəziyyət bizdən bunu tələb edir. Sosial şəbəkədə nəfəs alaq kampaniyası məsuliyyətsiz və digər insanlarda təhlükəyə atacaq davranışdır. İnsanlar bu kimi davranışlardan uzaq durmalıdır. Koronavirusa yoluxan aparıcı Aytən Səfərova yüksək təzyiqdən əziyyət çəkdiyini deyib. Aytən Səfərova Instagramda video paylaşaraq bu sözləri qeyd edib. Hazırda yüksək təzyiqdən əziyyət çəkirəm. Bu məni çox narahat edir. Evdə həkim nəzarətindəyəm. Təzyiq mənə pis təsir edir. COVID-19-a yoluxanlar bilirlər ki, bu virus qanı qatılaşdırır. Ona görə də xəstələrə qandırıldıcı vasitələr vurulur. Qanım qatı idi. Nəticə etibarilə bu problemlər məndə təzyiq problemləri yaradıb. Təzyiqim yuxarı qalxır, aşağı düşür. Ayağa qalxdıqda sanki hər şey üstümə gəlir. Bir ara düzəldim, amma indi fəsadlarını hiss edirəm. Ona görə həkimlərimiz sağ olsunlar, məni nəzarətdə saxlayırlar. Ümid edirəm ki, yaxın 4-5 gün ərzində sağalacam və tezliklə ayağa qalxacam. Biraz öksürək qalıb, bu da COVID-19-dan sonra olan bir haldır. Həyat yoldaşım və mən kəfəni yarıb çıxdıq. Hal-hazırda qaynanam Abşeronda modul tipli xəstəxanadadır. Dəstək olan hər kəsə təşəkkür edirəm. Ölkəyə məhsul idxal edən sahibkarlar həmin məmurlarla gəlirinin bir hissəsini bölüşməli olurlar. Bunu kənd təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmov son aylarda ərzaq və kənd təsərrüfatı məhsullarının qiymətinin kəskin artmasından danışarkən deyib. Ekspert bunu monopoliya ilə əlaqələndirib. İstəsək də istəməsək də bazar iqtisadiyyatıdır. Bazar iqtisadiyyatının öz qanunları var. Təklif azalırsa qiymət artır, təklif artırsa qiymət inir. Bu bazar iqtisadiyyatının qaydasıdır. Düzdür, Azərbaycanda bazar iqtisadiyyatı yatından kənara da çıxırlar. Bu monopoliyadır. Ölkədə monopoliya var. Monopoliya nədən yaranır? Hər hansı kənd təsərrüfatı və ərzaq məhsulunun istehsalı azalır və həmin məhsulların xaricdən gətirilməsində maraqlı olan qüvvələr yaranır. Əlbəttə, yuxarıların izni olmadan heç kim hansısa ölkədən soğan, kartof belə gətirə bilməz. Dövlət məmurlarının da monopoliyada iştirakı ölkəyə idxal edilən məhsulun qiymətini artırır. Ölkəyə məhsul idxal edən sahibkar həmin məmurlarla gəlirinin bir hissəsini bölüşməli olur. Ona görə də onlar çalışır ki, xaricdən ucuz aldığı məhsulu daxildə daha baha satıb, məmurun da tələbini ödəsin. Bax, bahalaşmanın əsas səbəbləri budur. Vahid Məhərrəmovun fikrincə, kənd təsərrüfatı naziri öz işinin öhdəsindən gələ bilmir. Vəzifəyə kimlər gətirilir? Melorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətinə cavan bir oğlan gətirdilər. Sahədən bir xəbərdir. Suyu yalnız krandan gələndə görüb. Su təsərrüfatı da mürəkkəb sahədir, amma kənd təsərrüfatı daha mürəkkəbdir. Kənd təsərrüfatı Nazirliyinə gələn hüquqşünas özü ilə bərabər asan xidmətdən çox asan şəkildə ora-bura kağız daşıyan əməkdaşlar da gətirib. Əsas mütəxəssis olmalıdır. Onun idarə qabiliyyəti də əlbəttə ikinci dərəcə olmalıdır. Bizim şov biznesdə müğənnilər var. Müğənnilərin birini aparıb kənd təsərrüfatı naziri qoysalar, bu sahə daha inkişaf edərdi, nəinki indiki hüquqşünas. Gedib heç olmasa yerlərdə əhalini şənləndirərdi. Qeyd edək ki, son illərdə ərzaq məhsulları 48%, qeyri ərzaq məhsulları 37%, pullu xidmətlər 22,4% bahalaşıb. Ərzaq məhsulları arasında ən çox bahalaşma tərəvəzlərdə qeyd alınıb. Son 5 ildə tərəvəzlərin qiyməti 62,3% yüksəlib. Bu dövrdə kərə və bitki yağları 58,93%, çay, qəhvə və kakao 56,8%, meyvələr 45,5% bahalaşıb. Mühüm ərzaq məhsullarından olan çörək və çörək məhsullarının qiyməti 32,5%, ət və ət məhsullarının dəyəri isə 38,8% yüksəlib. Bu çox ciddi mövzudur. Erməni tərəf Azərbaycanın saxladığı terrorçularla bağlı dezinformasiya yayıb. Əvvəla nəzərə almaq lazımdır ki, aprelin 8-də cənab prezident Rusiya baş prokurorunu qəbul edib. Ehtimal edirəm ki, görüşdə terrorçularla bağlı məsələ müzakirə olunub. Şübhəsiz ki, Azərbaycan və Rusiya prezidentləri arasındakı telefon danışıqları zamanı da bu mövzuya toxunulub. Elə Paşinyan da Putinlə görüşlərdə bu məsələni media qarşısında qaldırır. Ancaq Azərbaycan prezidentinin və dövlətinin fikri qətidir. Xarici İşlər Naziri Ceyhun Bayramovun bəyanatında açıq göstərilir ki, 10 noyabrda müharibə dayandırıldıqdan sonra Azərbaycan ərazilərinə keçən və həbs edilən şəxslər ancaq terrorçu və təxribatçı ola bilər. Bu məsələ bağlanıb. Dövlətin qətiyyətli mövqeyi ortadadır. Axar.az xəbər verir ki, bu fikirləri Milli Məclisin deputatı Tahir Kərimli Telegraf.com-a deyib. Sülh məramlı kontingentin komandanı Rüstəm Muradovun İrəvan hakimiyyətini təxribatçı adlandırmasına diqqət çəkən millət vəkili bildirib ki, Azərbaycan və Rusiya
Rusiya arasında ciddi danışıqlar gedib. Bu danışıqlar şübhəsiz ki, 10 noyabr sazişinin yerinə yetirilməsi Azərbaycanın öz suveren ərazilərində hakimiyyətinin bərpa olunması ilə bağlıdır. Laçın, Dəhlizi, Xankəndi digər ərazilərlə bağlı Azərbaycanın mövqeyi gətidir. Məndə olan məlumata görə razılıq var ki, Xankəndində Azərbaycanlı icmasının ofisi olsun. Yəni tədricən köçürülmə prosesinə start verilsin və sülhməramlı missiyası da həqiqətən sülh yaratmaqla məşğul olsun. Sual olunur, Xankəndində ancaq ermənilər varsa, o zaman Muradovun rəhbərliyi etdiyi kontingent kimlər arasında sülh yaradır? Axı orada Azərbaycan icması yoxdur. Sülh yaratmaq təmin etmək üçün ora Azərbaycanlılar köçürülməlidir. Hansı ki onlar Xankəndində yaşamış şəxslərdir. Deputat qeyd edib ki, General Rüstəm Muradovun Bakıya gəlişi zamanı mümkündür ki, Azərbaycan tərəfindən saxlanılan terrorçuların məsələsi müzakirə edilib. Ancaq ən əsası Rusiya və Azərbaycan arasında əldə edilən yüksək səviyyəli razılaşmadır. Yəni sülh yaratma qüvvələri Azərbaycanın suveren ərazilərində özlərini necə aparmalıdır? Əlbəttə Azərbaycan suverenliyinə uyğun şəkildə dövlət suverenliyimizə xələl gətirmədən Ermənistanda revanşist qüvvələri həvəsləndirmədən aparılmalıdır. Bəli, belə danışıqlar gedir və bu çox yaxşı haldır. İkincisi, çox müsbət haldır ki, Rüstəm Muradov Ermənistan rəhbərliyindəki müəyyən qüvvələri açıq təxribatçılıqda günahlandırıb. Bu həqiqətən müsbət haldır. Bəli, Muradovu daimi ermənipərəst kimi gəlmə veriblər. Məncə onun özü də artıq ermənilərdən bezib. Özü də erməni yalanından, erməni təxribatından bezib. Ona görə də birbaşa erməni hökumətini təxribatçılıqda ittiham edib. Məncə bir qədər səbir nümayiş etdirməliyik. Hər şey Azərbaycanın xeyrinə inkişaf edəcək. Biz hərbi uğur qazanmışıq. Orada da dövlət suverenliyimizi diplomatik danışıqlar yolu ilə təmin edəcəyik. Dövlət bu istiqamətdə işləyir.